Aprelin 27-sinde Mərkəzi Seçki Komissiyasının yeni tərkibdə ilk iclası keçirildi. İclasda Milli Məclisin sədri Sahibə Qafurova da iştirak etdi. İclasa giriş sözü ilə açan Sahibə Qafurova bildirdi ki, Azərbaycanın demokratik inkişafında seçkilər və ümumxalq səsvermələri mühüm rol oynayır. Onların qanuna uyğun şəkildə hazırlanması və keçirilməsi də olduqca əhəmiyyətlidir. Mərkəzi Seçki Komissiyasının üzərinə böyük vəzifələr düşür. Ötən dövrdə düşünürəm ki, komissiya seçki məcəllərinə nəzarət tutulan vəzifələrini uğurla yerinə yetirmişdir və inamla biz söyləyə bilərik ki, Mərkəzi Seçki Komissiyası bugün ölkəmizin siyasi sistemində özünə məxsus yer tutur. Mən, hörmətli komissiya üzvləri, sizi Mərkəzi Seçki Komissiyasının üzvlərinin seçilməyi münasibəti ilə ürəkdən hamınızı təbrik edirəm. Mərkəzi Seçki Komissiyasının üzvü olmaq təbii ki, çox böyük bir şərəfdir. Və inanıram ki, siz üzərinizə düşən bu missiyanı layiqincə yerinə yetirəcəksiniz. Və sizin hazırladığınız və keçirdiyiniz azad, şəffaf və demokratik seçkilər bundan sonra da xalqımızın iradəsini ifadə edəcəkdir. Daha sonra iclasda təşkilati məsələlərə baxıldı. Məzahir Pənahov səs verməklə yenidən Mərkəzi Seçki Komissiyasının sədri seçildi. Təbiidir ki, Mərkəzi Seçki Komissiyası Azərbaycanda mövcud olan bütün o siyasi spektri, yəni müxtəlif o partiya mənsubiyyəti baxımından yaxud da partiyasızlıq baxımından o spektri əks etdirmək prinsiplər əsasında onun formalaşma demək qaydası seçki məcəlləsində müəyyən edilmişdi və Mərkəzi Seçki Komissiyasının üzvləri aşağı seçki komissiyalarda olduğu kimi baxmayaraq ki, müxtəlif siyasi partiyaların təmsilçiləridir, müxtəlif tərəflərin təmsilçiləridir, amma komissiya üzv olduğu andan artıq onlar ancaq və ancaq Azərbaycan xalqının təmsilçiləridir. Azərbaycan devletçiliğinin təmsilçiləridir. Azərbaycan o seçki məcəlləsi və digər qanunvericilik aktları təbiidir ki, konstitusiyada başda olmaqla bizim fəaliyyətimizin əsas məqamıdır və biz ancaq da ancaq o hüquqi sənədlərin əsasında Azərbaycan xalqına, Azərbaycan devletçiliyinə xidmət eləmək baxımından qərarlar çıxartmaq bizim vəzifəmizdir və mən də hörmətli Sahibə xanım, sizi əmin edirəm ki, Mərkəzi Seçki Komissiyası fəaliyyətində əvvəllər olduğu kimi indiyə qədər, indi də çox möhkəm bu mövqədə dayanacaq və Azərbaycan devlətçiliyinə xidmətinlə fəxr edəcəkdir və bizdə komissiyada olan əhval-ruhu həmişə bundan ibarət olur. Digər səs vermələrlə Rövzət Qasımov isə yenidən Mərkəzi Seçki Komissiyasının sədrinin müavini seçildi. Keçirilən iclasda Arifə Muxtarova və Mikail Rəhimov yenidən MSK-nın katibləri oldular.